kitab əhlindən evlənmək məsələsi İslamda halaldır əsli. Onlardan iffətli olanlar, zinəkar olmayanlar, fahişəli eləməyənlər, onlarla evlənmək əsl halaldır. Amma qardaşlar, bugünkü dövrdə mən ümumiyyətlə bütün qardaşlara onu tövsiyə edərdim ki, əsla kitab əhli ilə evlənməyi ağlınızdan belə keçirməyin. Birincisi, bu vacib, onların evlənmək vacib və yaxud da sünnə deyil, sadəcə icazəlidir. Ona görə ki, əlhəmdülillə, hicablı, iffətli, namuslu qadın, bacılar az deyil və kifayət qədərdir. Əgər müsəlmanlar bugünkü gündə müminətlərdən uzaqlaşıb, üz çevirib, gedib kitab əhlinin adını axtarsalar belə, onda o zaman bir çox müminətlərin fitnəyə, fəsada uğramaqlarına səbəb ola bilərlər. Ona görə, əlhəmdülillə, İslam aləmində kifayət qədər, ümumiyyətlə, İslam aləmində kifayət qədər müminətlər var, müminət qadınlar var. Ona görə, şeyxlər də, həmçinin alimlər də, xüsusən də bu dövrdə tövsiyə edirlər ki, müminətləri qoyub gedib kitab əhlinə evlənməyin. Və çünki onun fəsadları daha çoxdur. Və övlad tərbiyəsi və s. kimi haqq-hüquqlar var.